Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Mart ayının 26-sında Ordubad rayonunun TV kəndinin axşama qədər narın yağış yağıb. Yağış suyu torpağın tərkinə qədər işləyib. Bizə də elə belə yağınlı havalar lazımdır ki, yer mayalansın. Küçə baza balçıqlanıb, döymədi. Yazın bir günü nə qədər falçıq olsa da qurudar. Havan hələ sərin proqnozlaşdırırlar. Gecə -2 dərəcə şaxta. Hər şey hələ ki ağaç budağın xeyrinədir. Ağaçlar soyuqdan oyanmadılar. 1-2 dərəcə şaxta onlara təsir edə bilməyəcək. Havalar soyuq keçsə də o tələf öz işindədir. Həyət bazada heyvanların dişindən uzaq yerdə otlar inkişaf ediblər. Bəzi yerdə 1-2 santim, 5-6 santim boyasan otlar da var. Kəndə yağış yağanda dağlara, kənddən biraz yuxarı yüksəkliklərə qar yağıb. Ayhan'a bugün kömək eləyəcəm. Hər gün əkləri suya aparır, sonra gəlib tövləni təmizləyir. Ondan sonra inəklərə ot veririk. Bugün özüm aparacağım, su varım. Ən çətin iş mənimkidir. Ağaç ver, qorxudum geçsin. Neçə dəqiqəyə gəlsən bəs eləyə hər vaxt? Uşu, va elədi. Va! Deyəsən yavaş dindim ha sənə. Ha ha! Naxır çıxsaydı safiri göndərərdik. Qısır sağılır. Ancaq qısırın əli də yay boyu saxlaya bilmərik. Keçsin, kökəlsin, bara dursun. Əvvəl bizim inəklər belə deyildi. Hər il doğurdular, qısır qalmırdılar. İndi biri bir il, o biri də o bir il doğur. İki buzovu bir yerdə görə bilmirik. Oh! Gövgün hələ olsa tükənməyib. Gövgü! Güm yaşa çağırıram səni. Yoxsan, gəlmirsən. Axşama xeyir olsun, işin irəli olsun. Başıdan gələndən sonra çox ləng işləyirsən. Yox, sən yoxsan. Ayağına vermişsən, elə gətsin çəksin fəaliyyətini. Forsundan da yerə göyə sığmırsan. Dayanıram ki, sana gəlmirsən, yox. Bugün qoyun növbəsinə getməliydin, nə oldu? Kimlə dəyişdin? Qar yağdı, gətdim, dayanım, gəlindən sonra gördüm, heçərim. Tez gətdin? Sonra üçü də gətdim. Qar yağdı yuxarı məhlələni. Deyirlər canavar sürüyə hücum eləyir. Görmədin? Yox, mənə görəndə gəlmir. Qamadam axtar. Əziyyətin nə tərəfdir? Yaxşıdır. Buralarda əmin səndə görüşə bilmirik. Birimiz ayıq, birimiz günəş. Su üstünə niyə gəlmədin? Hamı səni axtarır ki, şövqədən çıxmayan iş. Hə, sən burada yoxud. Başıdan gələndən sonra ikinci quyundu.
Gördüğünüzü de görürsünüz. Görüşmürüz. Ona göre bilmirəm de. Malinələr aparım, suvarım, gəlirəm. Sənin kömürü o bər tərifliyirlər. Nəsırbaz kəndindən Bəşir müəllim. Deyir ki, bir dəfə aşağıdan aldım, gətirdim. Elə odunu yalandan hissə veriblər, həm ağır gəlir, gərək gətirib özün təzədən quyu basasan ki, kömür olsun. Hangisinə lazımdır göndərək keçsin. Sənin bunu çatlasın, gedirsən, nəvi yox. Oh! Oh, oh, oh. İnəklər də mənsiz getmir. Yolu tanımalıydılar. Neçə aydır bu yolu gedib gəlirlər. Bu təpəni aşırın ki, gibi getməlidir dəriyə. Deməli, şiddətli yağış yağmayıb, çayın suyu heç lillənməyib. Narın yağıb, yağışı torpaq çəkib canını. İndi bir həftə gün lazımdır, onun ardınca yenə bu qədər yağış. Onda təbiət də gözəlləşər, yazda yayda o tələfdə bol olar. Keçən elə bitkilər var idi ki, yazda heç onları görmədik. Torpaq buraq olduğuna görə çıxmadılar. 2002-ci ildə il elə yağınlığı idi ki, hər gün demək olar ki, az da olsa yağırdı. Elə səhlər otlar görmüşdük ki, indiyə qədər onları heç görməmişdik. Onlar haqqında məlumatımız da yox idi. Ondan sonra da bir neçə yağıntılı il olubdu. Ancaq o ildən mübahisə olunmaz bu bir illər. Çox qəliz palçığı var bu yolun, yavaş-yavaş yerimək lazımdır ki, yıxılmayım. İnəklərin avantajı çoxdur. Dörd ətraflar üzərində hərəkət edirlər. Yaz asılır asılmaz, su işlərinə baxmalıyıq. Torpaq yumuşalıb, yarğanlar hərəkət edib, torpağın altında necə su xətti var, bəzən onları deformasiya edir, boru xətləri qatlanır, suyu keçirmir. Axtarıb tapmaq lazımdır ki, problem haradadır. Bütün məhlə yığışıb, məhləyə bir su çəksəydik, həm xərcimiz az çıxardı, həm də işimiz rahat olardı. Hələ bir kilometr məsafədən su çəkib, elə o xət var ki, 2-3 nəfərin şərikdir. Bizimki 90-cı ildəndir, həm birinci biz çəkmişik. Onda mən əsgərliyə getmişəm. Ondan bu ilə 34 ildir fəaliyyət göstərir. Bax, xətdən əsər əlamət qalmayıb, bütün şlaqları dəyişmişik, 700 metr məsafənin hamısı. 50-li şlaqdan 63-üyə geçmişik. Beş-altı xət şövbününküdür. Bir ara ildə bir xət çəkirdi. Başlardan biri də deyəsən onun xəttidir, digəri İlqar Cilin o tərəfdə Rahimi Turquş Cilin, Zəfər Əmoğlumun, bizim Səyyad Cilin Əxri Cilin, Zarun bir xətti var idi. Seçmənin gözü qurudu, seldə gəldi, şlaqların bir qismini apardı.
Rəfailin suyu var. Demək olar ki, kətdə hər kəsin kilometrdən artıq su xətti var. 500 nəfər 1 kilometrə vursaq, 300 kilometr. Buradan Bakıya qədər məsafə təqribən. O qədər xəttdə bu illər ərzində qışda soyuqdan donub partlayıb. Nə qazanmışıq, hamısı torpağın altındadır. Jib, jib, gəl. Gəl düş yola. Nəsə, iyi hiss eləyibdir. Qısır inəkdir. Biz də baxmamışıq qış boyu. Otun kəpəyini vermişik. Qanı coşub hərdən. Yarğanı boynuzu ilə eşib tökür. Sənin illərdə uşaq olan vaxtı bu baxmalları aparıb ötürərdik söylə bayraq. Axşamda yeyib gətirirdik. Bizim məhlədən əsas mənədir. Məskürov sahib hər gün qoşulub bir-birimizə inəkləri aparırdıq. Məhlədə nə qədər adam varsa mallarını buraxırlar, biz aparırdıq. Mallar bir-birinə isinişib öyrəşirdi. Sonra naxır təşkil edəndə də naxırsının işi rahat olurdu. Hava çox aydınlandı. Gecə ayaz eləyəcək. Yamaçda nə qəşəy ot çıxıb. Dəlixomudur. Səməngül, üstündə də arısı da var hələ. Tolça üzəyi. Bir həftə hava isti olsa 15 dərəcədən yuxarı bitilməli olar burada ot. Şövqün eşyayı sanadı bildirdi. 17.59 Bir dəqiqə tez zəngi çaldı. Şövqünün toyuqlarını gördüm, ona da deyim ki bir həftədə tülkünü görmürük. Gecib yuxarı məhlədə girib yenə 5 toyuq aparıb onun sevincin yaşayır, nədirsə yoxdur. Ya da ki, başı əldə deyil. Tülkünün dönüb dolaşdığı yer kürkü tükanıdır. Gezi tezi bir təliyə düşməli idi. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik. Salamat qalın.